Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin ve salatu ve selamu ala şefil enbiyeyi vel murselin vel akibetu lil muttakin ve la udvana illa zalimin. Rabbi şahli sadri ve yessirli emri ve ehlul ugdeten min lisani yefkahu kavli emme ba'd. Mühterem Müslümanlar, ilk önce size selamlıyorum. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Ama sonra bugünkü dersimiz yine de naslar ile emel etmede selefin menheci mevzusunda olacaktır. Ve sonuncu, 10. derste biz bu barədə olan 7. qaydanı götürmüşdük. Yəni, müteşabih və möhkəm və müteşabih ayələr barədə sələfin mövqeyi ki, nə cür olmalıdır. Və gəldik, çatdıq 8-ci qaydaya, hansı ki, Quran və sünnədən olan nasları sələfin fəhmi ilə başa düşməyin hüccət olması qaydasıdır, mövzusunu götürəcəyi. Və sələf-i salih və ya sələf-i salihin deyildikdə kimlər qəsd olunur? Yəni, qədimdə olan nəsillər ki, bura daxildir həm Allah Rəsulü sallallahu aleyhi ve sellem, həmsin sahabələr, tabiinlər və tabi-i tabiinlər. Və bəllidir ki, bu üç nəsil həm Quran-ı Kerimdə, yəni xas olaraq, sahabələr olaraq, həmçinin onlara tabi olanlar olaraq, gözəl biçimdə onların yoluna tabi olanlar olaraq vəsf edilmişdir. Həmçinin hədislərdə bu barədə çoxlu sayda dəlillər vardır ki, sələfilər və ya sahabələr və tabiinlər və ya sahabələrin fəhmi və ya sələfin fəhmi, fəhimlərin ən düzgünü, ən isabətlisi, ən səhihi, ən təmizi, ən pakı olanıdır. Və bu səbəbdən də hüccətdir ki, sələfin fəhminə tabi edilsin. Hüccət olan, yəni möhkəm bir dəlil, möhkəm bir qaynaq, mənbə funksiyasını daşıyır ki, ümmətin üzərinə vacibdir ki, sələflərin fəhminə tabi olsunlar. Çünki onların zamanında Quran nazil olmuşdur və Allah Rəsulü sallallahu aleyhi ve sellem onlara dinin əhkamlarını bəyan etmişdir və onlar da bizə, yəni gələcək nəsillərə, gələcək qövmlərə, belə deyək, bu elmi, yəni Rabbani və ya nəbəvi, həm Rabbani, həm nəbəvi elmi gələcək nəsillərə çatdırmışlar. Yəni onlar öz funksiyasını, öz missiyasını düzgün, səhi yerinə yetirmişlər. Və ümmətin üzərinə sonradan gələnlərin, ümmətdən olanların sonradan gələnlərin üzərinə vacibdir ki, dini məhz onlardan götürsün. Və onlardan götürüldüyü zaman din ilə əməl etmək isabətli olmuş olur. Və bəllidir ki, Quran-ı Kerimdə, həmçinin hədislərdə götürəcəyi bir qismini, təbii ki, bu mövzu böyüdür, sələfin fəziləti mövzusu böyüdür ki, bu barədə də çoxlu sayda dərslər, yəni bir dənə, iki dənə dərslə bu kifayətlənmək mümkün deyil. Baxın, yəni naslar ilə əməl etmək mövzusunda bugün artıq 11-ci dərsdir. Ki, bu mühim bir mövzudur. Yəni, Quran-ı Kerim və səhih sünnədə olan naslar ilə nə cür əməl etməliyik? Biz bunları öyrənməliyik, biz bunları bilməliyik ki, biz nə cür əməl etməliyik həmin naslarla? Və bunun üçün örnək olaraq, mənhəc olaraq sələfin
mənhəcini götürməliyik. Çünki bu mənhəc ən səhih mənhəcdir, ən doğru mənhəcdir. Və Allah Subhanahu taala dediyimiz kimi Quran-ı Kərimdə həmçinin Allah Rəsulü sallallahu əleyhi və səlləm hədislərində sələfləri məth etmişdir, tərifləmişdir, baxın. Sələfləri tərifləmişdir, sahabələri tərifləmişdir. Məsələn, iki dənə ayə qeyd edəcəyəm. Bunlardan birincisi, Ət-Təvbə surəsi 100-cü ayə ki, məşhur bir ayədir. Yəni, sahabələrin fəzilətli olmalarını ispat edilməsi baxımından ən bariz olan naslardan, dəlillərdən biridir. Allah Subhanahu taala nə deyir? Allah Subhanahu taala deyir ki: "Vəs-səbiqūna l-əvvəlūna minəl-muhacirīn vəl-ənsar vəl-ləzīna ittəbəūhum bi-ihsānin radiyallahu anhum və radū an." Əl-ayə. Öncül olan ilk olaraq, yəni İslamı qəbul edən mühacirlərdən və ənsarlardan və gözəl biçimdə, gözəl surətdə onlara tabi olanlar, yəni onların yoluna tabi olanlardan Allah onlardan razı olmuşdur və onlar da ondan, yəni Allahdan razıdırlar, razı olmuşlar. Yəni, Allah onlardan razı olmuşdur, baxın. Yəni, ilk olaraq kim qeyd olunur? Bir, mühacirlər, iki, ənsarlar, üç, onlara tabi olanlar. Yəni, onların ardınca gələnlər, tabiinlər, tabiinlər. Və davamı da gəlir. Yəni, fəzilət baxımından, yəni, kimlər ki, həmin şəxslərin yoluna tabi olarsa, o fəziləti onlar da qazanır. Yəni, növbəti nəsillər. Lakin xüsusi olaraq burada əsasən iki nəsil qeyd olunur. Bir, sahabələr, hansı iki qismə bölünür, mühacirlər və ənsar. İki, onlara tabi olanlar. Və onlara tabi olanlar da xüsusi olaraq tabiinlərdir, ümumi olaraq qiyamətə qədər bütün ümmətin onların yoluna tabi olanları qəsd olunur. Ət-Təvbə surəsi 100-cü ayə. Açıq aydın, sərahətən dəlildir ki, bu ayə sahabələrin fəzilətini bəyan edir və onların yoluna tabi olmağın da fəzilətini təyid edir. Və kim buna edərsə, onlar Allahdan razı olarlar və Allah da onlardan razı olar. Ki, bu böyük fəzilətdir. Elə böyük fəzilətdir və Allah da Allah nədir? İstədiyinə verir. Və həmçinin başqa bir ayə, Tövbə surəsi 88-ci ayə: لَكِنَّ الرَّسُولُ وَالَّذ۪ينَ آمَنُوا مَعَهُ جَاهَدُوا بِأَنْوَالِهِمْ وَأَنْفُسِهِمْ وَأُولَٰئِكَ لَهُمُ الْخَيْرَاتُ وَأُولَٰئِكَ هُمُ الْمُفْلِحُونَ Allah subhanahu teala der ki, lakin onun Resulü, yani Allah'ın Resulü ve onunla birlikte iman edip malları ilə və nəfsləri ilə cihad edənlər, onlar üçün xeyirlər vardır, onlar üçün xeyirlər vardır və onlar üçün onlar fələhə çatmışlardır. Və ulaikə humul muflihun. Onlar fələhə çatmışlardır. Tövbə surəsi 88-ci ayə. Ki, bunlar hamısı nədir? Əlbəttə ki, fəzilətdir. Əlbəttə ki, fəzilətdir. Və sələfin fəhmi açıq aydın məth olunur. Açıq aydın məth olunur. Nə cür? Hansılar ki, ona iman etdilər, yəni Rəsuluna iman etdilər
ve canları, malları ve canları ile onunla birlikte, yani Resulü ile birlikte cihad ettiler. Ve ulayke lehumul hayrat. Onlar için hayırlar vardır. Ve ulayke humul muflihun. Ve onlar felaha çatmışlardır. Onlar felaha çatmışlardır. Ve bu da nedir? Felah da nedir? Yani Allah'ın rahmetine kazanmışlar, yani cenneti kazanmışlar. Allahu Akbar. Ki bu da nedir? Büyük fazilettir. Zalika fadlullahi yu'tihi ma yasha vallahu zul fadli lazim. Bu Allah'ın faziletidir. Allah onu istediğine verer. Ve şüphesiz ki Allah Teala fazilet sahibidir, lütuf sahibidir. Hemsinin Allah Resulü sallallahu aleyhi ve sellem peygamber sallallahu aleyhi ve sellem daha doğrusu hadis-i şerifte meşhur olan hadis-i şerifte hansı ki İmam el-Buhari ve Müslim rivayet etmişler. Hadiste deyilir ki: "Bes hayru ümmeti karni, thumma alladine yalunahum, thumma alladine yalunahum." Burada hayrun ümmeti başka bir lafzda hayrun nasi karni, thumma alladine yalunahum, thumma alladine yalunahum. Ümmetimin en hayırlileri veya insanların en hayırlisi benim esrimde olanlardır. Sonra hansılar ki onlardan sonra gelirler veya onları təqib ederler ve sonra hansılar ki onları təqib ederler, onlardan sonra gelirler. Yani sahabeler qeyd etdi benim esrimde yaşayanlar ümmetimin xeyirlileridir. Ve ikinci nesli dedi tabiinler ve üçüncü nesli dedi tabi-i tabiinler. Ki bu hadisi İmam el-Buhari Sahih kitabında 3650 sayılı rivayette rivayet etmiştir. İmam Müslim Sahih kitabında 2533 sayılı rivayette rivayet etmiştir. Ve hemşinin hemsinin demeli Şeyhülislam İbni Teymiye demeli Mecmul Fetava'da demiştir ki bəs ittifaqa ahlü sünne vel cemaa ala enne khayra quruni hazihil umme fil a'mali vel aqvali vel itiqad ve gayriha el qarnul avval. Şeyhülislam İbn-i Teymiye rahimahullah demiştir ki ehl-i sünne vel cemaa ittifak etmişler ki bu ümmetin esirlerinden, yani esirlere erzinde en hayırlı olanlar emellerine, sözlerine, itikadlarına ve başka vesflerine göre olan birinci əsrdə olanlardır. Yəni Allah Resulunun zamanında yaşayanlardır. El-Qarnul Avval, yəni birinci əsr. Yəni kimlər? Sahabələr. Əhl-i sünnə nə edib? İttifaq edib. Əhl-i sünnə vəl cəma ittifaq edib. İttifaq etmiş, ediblər ki, bu ümmətin sözünə, əməlinə və etiqadına və başqa vəsflərinə görə ümmətin en hayırlı olanları birinci esirde olanlarıdır. Şeyhülislam İbn-i Teymiye bunu deyir. Mecmul-i Fetava'da 4. cild 157. sayfada. Hemçinin İmam Ahmed Usulü Sünne adlı kitabda beyan edir selefin veya ehl-i sünnet vel cemaanın itikadını ve deyir ki usulü sünneti indene ettemessuku bima kana aleyhi ashabu Resulullah sallallahu aleyhi ve sellem
وَالْاِقْتِدَاءُ بِهِمْ وَتَرْكُ الْبِدَعِي İmam Ahmed rahimahullah deyir ki, bizim nezdimizde sünnenin esasları, sünnenin üsulu budur ki, Allah Resulü sallallahu aleyhi ve sellemin sahabelerinin olduğu yol üzere tutunmak, o yolu tutarak gitmek yani ve onlara tabi olmak, yani onların yoluna uymak, iktida etmek ve iktida'u bihim ve terkul bidayı ve bidetleri terk etmek. Onların yoluna, yani sırat-ı müstakim müminlerin yolu ki Allah subhanahu teala adlandırır Kur'an-ı Kerim'de, ele tabi olmak ve bidətleri terk etmek. Bunu demeli İmam Ahmed'den rivayet edir. Hemçinin İmam Ahmed bunu deyir. Usulü Sünnet kitabında hemçinin ondan rivayet etmiştir. İmam el-Lalikai Şerhu Usulü İtikadı Ehli Sünnet ve Cemaat adlı kitabda 1. cilt 156. sayfada. Ya bütün bu qeyd edilənlər, yəni iki dənə ayə, Ət-Təvbə surəsi 100-cü ayə, Ət-Təvbə surəsi 88-ci ayə, bir hədis, elə İmam Əl-Buxarı və Müslümin rəvayət etdiyi hədis və iki dənə alimlərin sözü, yəni Şeyxülislam İbn-i Teymiyyənin və İmam Əhmədin sözləri açıq aydın dəlildir ki, sələfin fəziləti və fəhmi, fəhimlərin ən doğrusu, ən səhihidir. Və İmam Əhmədin dediyi kimi, yəni bizim nəzdimizdə sünnənin əsasları budur ki, Allah Rəsulü sallallahu səlləmin sahabələrinin olduğu yol üzrə olaraq o yola tutunmaqdır. Ki bu çok mühim sözlerdir ve İmam Ahmed Ehl-i Sünnet ve Cemaat'ın imamıdır ve büyük alimlerden, imamlardandır, mağruftur, bellidir. Ve bu kaydaya emel etmeyin büyük faydaları vardır. Yani nasları, Kur'an ve Sünnet'den olan nasları selefin fəhmi ile götürməyin böyük faydaları vardır. Və bu faydalardan biri nədir? Yəni, əsaslarından biri nədir? Birincisi, bölünməçilikdən, təfriqədən və ixtilafdan salamat olmaq. Bölünməçilikdən, firqələrə, dəstələrə bölünməkdən salamat olmaq ki, bu, şək yoxdur ki, dini məsələlərdə əsas ehtiyac olan məsələlərdən biridir. Çünki biz təriqətlərə, məzhəblərə, firqələrə və s. baxsaq görərik ki, onlar məhz təfriqəçilik və ixtilaf səbəbindən haq yoldan azdılar. Haq yoldan azdılar. Bu səbəbdən də təfriqəçilikdən və İxtilaflardan salamat olmaq üçün sələfin fəhminə tabi olmaq vacibdir və lazımdır və gərəklidir. Bu, həm bidətlərdən və zəlalətlərdən qorunmaq üçün, həmçinin təfriqəçilikdən və ixtilafa düşməkdən qorunmaq üçün və salamat olmaq üçündür. Həmçinin Sələfin fəhmi istidlal olaraq ən səhih olan dəlili götürmək və onun ilə əməl etməkdir. Yəni, faydalardan biri də bundan ibarətdir ki, əgər hər hansı məsələdə ixtilaf varsa, o zaman sələfin fəhminə qayıdılması daha məqbul, daha düzgün bir addımdır.
Bu sebepten de ihtilaf olmayan konularda, mevzularda zaten ihtilafa yeri yoktur. Lakin o yerlerde ki, o meselelerde ki ihtilaf vardır, o zaman selefin fehmine dönülecektir. Selefin ki, selef həmin meseleni ne cür başa düşmüştür? Bu vacibdir ve mühimdir. Ve faydalardan üçüncüsü, o meselelerde ki selefler susmuşlar, itiqadi vesaire meselelerde, o meselelerde susulmasında yani evla olan sükut etmeydi. Yani zaruri olan birinci yapılması gereken o meselelerde susulması daha müqəddəmdir, daha elzemdir vesaire. Ve bunda da ne var? Fayda vardır. Bunda da fayda vardır. Ve nasları selefin fəhmiyle götürmək de yani dediğimiz kimi bidətdən və zəlalətdən qorunmaq vardır. Və Allah Subhanahu taala sələfin fəhmini haqq olan fəhm olaraq bəyan edir. Və məsələn Əl-Bəqara surəsi 137-ci ayədə nə deyir? Fə in əmənu bimisli mə əməntum bihi fəqəd ihtədəu və in təvəllav fə innəmə huvə fi şiqaq. Əl-Ayə. Allah subhanət Allah nə deyir? Deyir ki, ey müminlər, əgər onlar da siz inandığınız kimi Allaha inanırlarsa, şübhəsiz ki, doğru yolu taparlar. Yox, əgər imandan üz döndərərlərsə, sizə qarşı ədavət bəsləmiş olarlar. Bax, bu Allah subhanət Allah, yəni açıq aydın, nə deyir? Əgər deyir, sizin kimi, onlar da sizin kimi, onlar da siz inandığınız kimi Allah'a inanarlarsa, şübhəsiz ki, doğru yolu taparlar. Yəni, şək yoxdur ki, burada qəst, hədəf, məram kimdir? Sahabələrdir. Yəni, siz deyərkən, Allah Taala kimi qəst edir? Sahabələri qəst edir. Bimisli mə əməntum bihi. Sizin iman etdiyiniz kimi, iman etdiyinizin misli kimi iman edərlərsə, fəqəd ihtədəu. Artıq hidayət olmuş olarlar. Artıq hidayət etmiş olarlar və artıq ədavətdən uzaq olarlar. Yəni, yox əgər imandan üz döndərərlərsə artıq sizə qarşı ədavət bəsləmiş olarlar. Bax, onlar nəyə? Ədavətə düşmüş olarlar. Yəni, artıq haqq əhlinə, yəni sələfilərə müxalif olduğu zaman nə olur, nə baş verir? Artıq zəlalətə və bidətə düşmüş olur ki, artıq haqdan üz çevirmiş olurlar. Bu, həm dindən uzaqlaşanlar, dində olmayanlara aid, həmsinin dində olub bidətlərə və zəlalətlərə düşənlərə aid. Düşənlərə aiddir. Ona görə də bu qayda və bu qaydanın əməl edilməsi, yəni sələfilərə, sələfin fəhmi ilə nasları götürmək elə dində ixtilafların azaldılmasına və təfriqəçiliyin yox olmasına səbəb olan ayələrdəndir. Yəni, bütün qövmlər, bütün firqələr, bütün məzsəblər, bütün təriqətlər, əgər ixtilaf edilən konularda, mövzularda, məsələlərdə o ixtilafı Allaha və Rəsuluna qaytarsaydılar, o zaman yəni nə etmiş olardılar? Sələfin fəhminə dönmüş olardılar. Və sələfin fəhminə dönüldüyü zaman nə olmuş olur? Fəhimlərin ən doğrusuna dönülmüş olur. Və həmçinin bu qaydanı, belə deyək, ispatı üçün bir növ
misal üçün, yəni sələfin, sahabələrin fəhminin doğruluğunun təsdiq edilməsi və ya isbat edilməsinə dəlil olaraq, həmçinin Abdullah İbn Abbas radiyallahu anhümə böyük sahabələrdən xavaricilərin yanına gedib Əli ibn Əbi Talib onu göndərdiyi zaman xavaricilərin yanınlarına gəlib onlara dediyi məşhur olan söz hansı ki həmçinin sələfin fəhminin haqq olmasını ispat edən dəlillərdən biridir. Necə ki Abdullah ibn Abbas radiyallahu anhuma xavaricilərlə gəlib münaqişə etdiyi, elmi münaqişə etdiyi zaman onlara nə dedi? Dedi ki Ci'takum min inda ashabi Rasulillahi sallallahu aleyhi ve sellem ve leysa fikum minhum ahad ve aleyhim nazalal Kur'an ve hum a'lemu bi ta'vili. Ben de sizin yanınıza geldim. Allah Resulü sallallahu aleyhi ve sellemin sahabelerin yanından geldim. Sahabeler, Allah Resulü sallallahu aleyhi ve sellemin sahabelerin yanından gelirim sizin yanınıza. Ki sizin aranızda onlardan bir nefer de yoktu. Bakın. Yani selef sahabelerden heç bir nefer havaricilere koşulmadılar. Koşulmadılar havaricilere. Allahu Ekber. Bu da delillerden biridir. Ve sonra ne deyir? Ve aleyhim nazaral Kur'an. Yani onların zamanında Kur'an nazil olub. Onların üzerine Kur'an nazil olub. Yani Allah Resulü sallallahu aleyhi ve selleme Kur'an nazil olduğu zaman onlar Allah Resulü'nün etrafında olmuşlar. Ve hum a'lemu bi ta'vili. Ve onlar yani sahabeler onun tevilini daha çok bilenlerdir. Yani Kur'an'ın tefsirini, tevil burada tefsir manasında istifade edilir. En çok bilenlerdir, en güçlü bilenlerdir. Demeli bu rivayet olunur Abdullah İbn Abbas'ın bu sözleri İmam İbn Abdülber'in Cami-ü Beyanul İlim ve Fadluh adlı meşhur kitabında 2. cil 127. sayfada açık aydın bir delildir ki sahabelerin fəhmi bak bu sahabelerin fəhmidir. Sahabelerin fəhmidir ki xavariciler ayrıldıkları zaman onların arasında sahabelerden heç bir nəfər de yok idi. Heç bir nəfər. Allahu Akbar. Bu zaman yani xavaricilerin fəhmi ile sahabelerin fəhmi arasında fərq var idi. Niye göre sahabeler xavaricilerin arasına katılmadılar? Çünkü onların fəhmi veya onların istidlal ettikleri batil idi. Ona göre de katılmadılar onların arasına. Karışmadılar, kaynamadılar onlarla. Terk ettiler. Ona göre de Abdullah İbn Abbas gelende ne dedi? Dedi, ben hardan gelirim? Yani ben sizin yanınıza gelirim Allah Resulü sallallahu aleyhi ve sellemin sahabelerinin yanına. Ve onlardan heç biri sizin yanınızda yoktur. La ilahe illallah. Hemsinin Şeyh Hulislam İbni Teymiyyənin meşhur sözü hansı ki Məcmul Fətavada qeyd edir. Deyir ki, misal üçün Və qultu mərrat Qad əmhəltu kullu mən xaləfəni fi şeyin minhə sələsə sinin fə incə əbi hərfin vahid ən əhədin minəl qurunu sələsə əlləti əsnə əleyhən nəbi sallallahu səlləm heythu qalə xayrul qurunil qarnul ləzi bu istu fihi summəlləzinə yalunakum summəlləzinə yalunahum yuhalifu ma zekertuhu fa ana erciu an zalik. Şeyhülislam İbn Teymiyye der ki ben bunu deyir
dəfələrlə dedim. Yəni, mən bunu çox demişəm ki, hər mənə, hər hansı bir şeydə, yəni 3 il ki mənə, yəni müxalif olan kəslər var ki, hər dəfə mən onlara bunu demişəm ki, yəni əgər hər hansı bir məsələdə bir, yəni 3 nəsildən olan kəsdən birindən hər hansı bir hərfinə gələn, yəni onlardan rəvayət edilmiş olan rəvayətlərdə hətta bir hərfinə deyir mən müxalif olmuşamsa, hansı ki Allah Rəsulü sallallahu aleyhi ve sellem onları belə vəsf etmişdir ki, əsirlərin ən xeyirlisi mənim göndərilmiş olduğum, peyğəmbər olaraq göndərilmiş olduğum əsirdir. Yəni əsirdə yaşayanlardır. Sonra onların dalı ardıca gələnlər, sonra onun ardıca gələnlər. Bir yuxarıda qeyd etdi həmin hədisi. Bir əgər deyir, bu üç nəsildən gələnlərdən hər hansı bir sözünə, bir hərfinə belə müxalif olaramsa, mən ondan qayıdaram. Qayıdaram. Yəni, nə görün, nə cür? Şeyxülislam İbn-i Teymiyyə sələfin fəhminə qayıdır, dönür ki, deyir ki, əgər mən hər hansı bir sahabənin, tabiinin, tabi-tabiinin üç nəsildən olan birinin sözünə, hətta bir hərfinə belə müxalif olsam, mən ondan qayıdıram. Şeyxülislam bunu deyir, Məcmul Fətavadı Fətvalar Toplusunda 3-cü cild 169-cu səhifədə bunu qeyd edir. Və həmçinin Şeyxülislam İbn-i Teymiyyə bu sözü təyid edən və ya bu sözü ispat edən başqa bir həmin kitabından, hətta həmin cildindən sözünü deyir. Nə deyir? Deyir ki, وَلَمْ يَسْتَتِي الْمُنَازِيُونَ وَلَمْ يَسْتَتِي الْمُنَازِيُونَ مَعَ تُولِ تَفْتِيشِهِمْ كُتُبُ الْبَلَدِ وَخَزَيِّنُهُ أَنْ يُخْرِجُوا مَا يُنَاقِدُوا ذَلِكَ أَنْ أَهَدٍ مِنْ أَيِّمَّةِ الْإِسْلَامِ وَسَلَفِهِ الْقَوْلِ. Deyir, mənim ilə mübahisə edənlər uzun təftiş mənim, yəni kitablarımı, yəni şəhərin kitablarını və xəzinələrini, yəni kitab arxivlərini, əlyazmalarını təftiş etsələr də mənim əsərlərimdən heç bir məsələ də tapa bilməzlər ki, mən hansısa məsələdə İslamın imamlarına və sələfin imamlarına, İslamın və sələfin imamlarına müxalif olum. Mənim sözüm, yəni onların sözünə zid gəlsin. Yəni belə bir şey tapa bilməzlər. Açıq aydındır. Yəni bu nəyi ifadə edir? Bunu onu ifadə edir ki, İbn-i Teymiyyə rahimahullah demək istəyir ki, yəni mən sələfin fəhminə və əqidəsinə tabi olmuşam. Və mənə müxalif olanlar əgər istəsələr ki, mənim belə deyil, kitablarımı eşələsinlər ki, oradan sələfin və İslamın imamlarına müxalif olan bir şey tapsınlar, bunu edə bilməzlər. Allahu Akbar. Ləm yəstəti. Yəni, buna qüdrətləri çatmaz. Buna qadir ola bilməzlər. Bax, belə deyir Şeyxülislam İbn-i Teymiyyə bunu, deməli, Məcmul Fətavanın 3-cü cild 217-ci səhifəsində. Bax, burada bu mövzunu biz tamamlayırıq. Əlhəmdülillah və bu 11 dənə dərsdə biz naslar ilə əməl etmədə sələfin mənhəcini götürdük.
Ve burada bununla bu mövzunu tamamlayırıq ve hemçinin biz götüreceği gelen derslerde, geleceği derslerde bidət əhlinin sələfin mənhəcinə müxalif olan bax, naslar ilə əməl etmədə bidət mənhəclərini də barədə olan dərsləri də götürəcək. Təxminən 10 da həcmi, təxminən 10 dərsə yaxın və ya 10 dərsdən əlavə artıq olmuş olacaq. Müxtəsər bu qədər. Allah bilir. Əs-salamu aleykum və rəhmətullahi və bərəkətuhu.